إن في الجنة نهرا من لبن لعلي وحسين وحسن. Hazreti İmam Hüseyin Aleyhisselam'ın atası İmam Ali Aleyhisselam. İmam Ali'nin atası Ebu Talib. Hazreti İmam Hüseyin Aleyhisselam'ın anası Hanım Fatime Zehra Salamülaleyha. Hanım Fatime Zehra Salamülaleyha'nın atası Hazreti Resulullah Muhammed el Mustafa sallallahu aleyhi ve sellem. Hazreti İmam Hüseyin Aleyhisselam'ın atasının anası, yani Ali ibn Ebu Talib'in anası Fatime binti Esed'di. Bir Fatime binti Esed ki Allah Teala o Fatime binti Esed'i hadislerde, rivayetlerde bize necə görsədir? Kabe evinde İmam Ali Aleyhisselam'ı, İmam Hüseyin Aleyhisselam'ı dünyaya getiren Fatime binti Esed. Hansı ki Fatime binti Esed vəfat edəndə Hazreti Resulullah sallallahu aleyhi ve sellem buyurdu ki, mən sanki bugün anamı itirdim. Və buyurur, öz mübarək əbasını Fatime binti Esad'ı bükür. Və Hazreti İmam Hüseyin Aleyhisselam'ın anasının anası Xadice-i Kübra sallallahu. Bir xanım ki, bugün həm kişilərə, həm xanımlara nümunə ola biləcək bir xanım, öz bütün malın, varın, dövlətin İslam yolunda sərf elədi. Və Hazreti Resulullah'a ən gözəl bir həyat yoldaşı oldu. Bu, bunların nəsil şəcərəsini nə qədər axtarırsan, axtarış edirsən, istəyirsən, onları izah edəsən, tamamlayarsan, gəlib baxırıq İmam Hüseyin Aleyhisselamın qardaşı İmam Həsən Aleyhisselama, qardaşı Babil Həvaiz Əbəlfəz ağaya, bacısı xanım Zeynəb Salamülaleyhaya, oğlu İmam Zeynəlabid Aleyhisselama, nəvəsi İmam Muhammed Baqir Aleyhisselama, ta inki İmam Cəfəri Sadiq Aleyhisselam, İmam Musa-i Qazim Aleyhisselam, ta İmam Zaman ağaya kimi bu şəcərə görürsünüz mübarəkdir, bərəkətdir.